Gür səslə dənizə axan su. Əslində gördüyümüz bu mənzərə dənizin ən böyük düşmənidir. Mavi Xəzər dənizinə yaxınlaşdıqca dəniz heç də mavi görünmür. Bunun da əsas səbəbi var. Şəhərin müxtəlif yerlərindən Xəzər dənizinə axıdılan çirkab sularıdır. Bu həm dənizin rəngini dəyişir, həm də qoxusunu. Bugün Xəzərə daxil olan tullantı sularının 60%-i Volqa çayının payına düşür. Xəzər sularının çirklənməsində Kür və Ural çayları da az rol oynamır. Ermənistan və Gürcüstan ərazisində formalaşan kommunal və sənaye tullantıları suları Kür çayı vasitəsilə Xəzərə daxil olur. Xəzər dənizi sahillərində yerləşən Bakı, Sumqayıt, Mahaçqala, Həştərxan, Türkmənbaşı, Rəşt və Ənzəli şəhərlərindən dənizə axıdılan tullantı suları onun əsas çirkləndiricilərindən hesab edilir. Ümumiyyətlə, Xəzər dənizinin ən mühüm problemlərindən biri də onun çirklənməsidir. Qapalı su hövzəsi olduğuna görə bütün ərazidə baş verən proseslər hamısı Xəzər dənizində özünü göstərir. Xəzər dənizinin əsas çirklənmə mənbələri sədd sularıdır, sonra təmizlənməmiş sənaye müəssisələrindən və ətrafda yaşayan ərazilərdən daxil olan sulardır. Deməli, gəmilərdən qəza nəticəsində daxil olandır. Bir də neft-qaz istehsalı ilə əlaqədar dənizin özündə baş verən proseslərdir. Elə Ekoloji və Təbii Sərvətlər Nazirliyi tərəfindən də vaxtaşırı dənizdə ekoloji vəziyyəti qorumaq üçün monitorinqlər keçirilir. Xəzər dənizini müxtəlif istiqamətlərdən çirkləndirən 128 mənbə olduğu müəyyən edilib. Bu mənbələr Samur çayından Astaraya qədər olan ərazilərdə yerləşir. Ceyhun Səbahəddinoğlu, İlham Abbasov, İTV Xəbər.